Bir, bizim üçün tarixi amil var. Azərbaycançılıq. Azərbaycançılıq. Bilirsiniz, bu ermənilər çalışırlar desinlər ki, sübut eləsin ki, ümumiyyətcə Azərbaycan milləti yoxdur. Hardansa bu köçərlər olubdur, filan olub, peşməkən. Amma bizim millətimizin Azərbaycanlı kimi böyük tarixi var. Böyük tarixi var. Qədim tarixi var. Bizim dilimiz Azərbaycan dilidir. Bilirsiniz, Azərbaycanda bu 92-ci ildə bir böyük səhvə yol vermişdilər. Götürüb, bizim dilimiz Türk dilidir. Biz bir Türk dilli millətlərə daxilik. Bizim bəli əcdadlarımız hamısı birdir. Ancaq Türk dilli xalqlar sonra şaxələşiblər, hərəsi öz bir millətə çeviriblər. Özbək də Türk dillidir, Qırğız da Türk dillidir, Qazaq da Türk dillidir, Tatar da Türk dillidir, Türkmen də Türk dillidir, Başqır da Türk dillidir, Uyğur da Türk dillidir, hamısı Türk dillidir. Amma hərəsi bir millətdir, hərəsində öz dili var. Məsələn, mən Özbək dilinin ola bilər ki, 10% başa düşə bilərəm. Ondan artıq başa düşə bilmərəm. Amma bizim dilimizin kökü birdir. Biz bir kökdənik. Biz millət kimi də bir kökdənik, dil kimi də bir kökdənik. Amma boyu hərə bir, bu bir kötüyün, bir kökün budağıdır. Biz bu budaq kimi, bu şaxa kimi inkişaf etmişik. Özümüzün adımız var, Azərbaycan. Özümüzün dilimiz var, Azərbaycan dili. Və çox da gözəl dilimiz var. Çox zəngin dilimiz var. Çox belə ləzzətli dilimiz var. Siz bilirsiniz ki, mənim təhsilim ümumiyyətcə rus dilində gedibdir. Və mənim gənc vaxtından bütün həyatım da rus dilində olubdur. Rus dilində oxumuşam, rus dilində işləmişəm. Moskvada böyük işlərdə işləmişəm. Rus dili mənim üçün çox ana dili kimi bir dildir. Amma nə qədər o dildən mən istifadə etmiş olsam da Azərbaycan dili ilə mən o yan yana qoya bilmərəm. Mənim üçün Azərbaycan dili hər şeydən əzizdir. Millətin milliliyini saxlayan onun dilidir. Bilirsiniz? Sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.